Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Şair Nazirə səfərli işğaldan azad olunan Kəlbəcər rayonuna qanunsuz yolla keçerek orada nişan mərasimi edib. Oxu24.com haber verir ki, bu barədə sosial şəbəkədə məlumat yayılıb. Həmçinin qeyd olunub ki, Nazirə səfərlinin Kəlbəcərə keçməsinə göz yuman Göygül və Kəlbəcər rayonu polis əməkdaşlarından bəziləri işdən azad olunub, bəzilərinə töhmət verilib. Hazırda Toğanalı kəndindəki polis postuna Din İT İdarəsinin 70-dən çox əməkdaşı cəlb olunub, icazəsiz olmaz axı getmək təhlükəlidir axı.